Hər vaxtınız xeyir əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Bir ağacı salıb, əkib yəni, bir ağacı əkib böyütmək, bilin, bunu mən bilirəm, həyatımdan keçirmişəm, bir evladı böyütməyə bərabər şeydir. Çünki Bakıda ağac əkmək çətindir. Biz Bakını yaşıllaşdırdıq, biz subotniklər keçirdirdik, iməcillər keçirdirdik, insanlar gedib ağaçları əkirdi və təhkim etmişdi, gedib həftədə bir dəfə, iki dəfə onları suvarsınlar, böyütsünlər. Bu Bakı üçündür, bu xalq üçündür, bu bizim təbiətimiz üçündür, bu insanların yaşayışı üçündür, bu Bakının iqlimi üçündür. Bəs o ağaçları kəsib, onları baqqalxanaya keçirdənlər, onlar bu vətəndaş, bu ölkəyə xəyanət etməyiblərmi? Ancaq o kəsilən ağaçları indi bərpa etmək çətindir. Onlar hesab edin ki, mənim balalarımın başını kəsiblər. Onlar gərək Haqq Ədalət Məhkəməsi qarşısında cavab versinlər. Paytaxtın Nəsimi rayonu Mirsadullah Mirqasımov küçəsi 4 ünvanında inşa ediləcək yaşayış binasının tikintisi ilə əlaqədar 200-dən çox ağac və kol kəsilib. Söküntü işləri nəticəsində ətraf mühitə 1 milyon manata yaxın ziyan dəyib. Bu barədə Dövlət Ekoloji Ekspertiza Agentliyində keçirilən ictimai dinləmədə Agentliyin İdarə Heyətinin sədri Mirsalam Qəmbərov bildirib. Tədbirdə iştirak edən tikinti şirkətinin hüquqşünası isə iddiamlara belə cavab verib. Bizə ayrılan sahənin 25.72% yaşıllaşdırmadır. Cəmi orada 30-40% belə deyək ki, 30% yalnız tikinti işlərlə aparılacaq ərazidir. Mən bir ağacın əvəzinə, köçürülən bir ağacın əvəzinə 5 dənə, 10 dənə ağac əkməyə razıyam. Mənə yer göstərilsin. Dövlət Ekoloji Ekspertiza Agentliyinin İdarə Heyətinin sədri Mirsalam Qəmbərov bildirdi ki, paytaxtda son zamanlar həyata keçirilən infrastruktur layihələrinin icrası zamanı yaşıllıqlar qanunsuz olaraq məhv edilir. Onsuz da həmin layihələrdə o şirkətlərin layihə çərçivəsində öhdəliyi var ki, müəyyən yaşıllıqların salınmasını, becərilməsini təmin etsin. Olmazmı ki, elə bu başdan mövcud olan ağaclar landşaft elementi kimi saxlanılsın, həmin ağaclara toxunulmasın və onların ətrafında daha da geniş spektrdə müxtəlif iqlim şəraitinə uyğun ağacların əkilməsini təmin etsin. Bax, bizim niyyətimiz, məqsədimiz bundan ibarətdir. İctimai dinləmədə həmçinin paytaxtın bir neçə ünvanında həyata keçirilən yenidən qurma və tikinti işləri zamanı yaşıllıqların köçürülməsi ilə bağlı müzakirələr aparıldı. Sonda layihə təqdim edən tikinti şirkətlərinin nümayəndələrinə Yaşıl Dünya naminə həmrəli ili münasibəti ilə ağac tikintiləri hədiyə edildi. Bu həm də bir mesaj idi. Ağacları kəsməyək, əşək deyə. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.